Bu gün sizə onlayn iş haqqında danışmaq istəyirəm, hansı ki, sosial şəbəkələrdə gündəlik rastlaşara qarşımıza çıxır və yəqin ki, siz də mənim kimi qeyri-ciddi yanaşmısınız bu işə. Amma bir yaxının bir təklifinin məsləhəti ilə bir az araşdırmaqdan və əslində işin ciddiyyətini anladığım üçün sizinlə bölüşürəm. Deməli, onlayn işdə kimlər işləyə bilər? Evdar xanımlar və eyni zamanda ikinci bir iş istəyən xanımlar müraciət edə bilər. Burada heç bir diplom ehtiyacı yoxdur grafiki çox sərbəstdir, yəni vaxtı siz özünüz təyin edirsiniz. Mars isə ailədə 1 dəfə deyil, 21 gündən bir olur. Marsdan əlavə burada premyalar da olur, ə, rəsmi iş sayılır, sizin özünüzün kart hesabınız olacaq və eyni zamanda böyünnüz olacaq. Bunun əlavə ailənizlə birlikdə səyahət etmək imkanınız da var. Bütün bunlar haqqında daha ətraflı və geniş məlumat əldə etmək istəyirsinizsə isə aşağıda